Azərbaycanın sabiq prezidenti Ayaz Mütəllimovun qardaşı Əşrəf Mütəllimov vəfat edib. Bu barədə Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin katibi Ədalət Abdinov məlumat yayıb. Bakıda gəmi yanıb. Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarəetmə mərkəzinə Bakı şəhəri Səbar rayonu Bibəheybət qəsəbəsində yanalma körpüsündə doğranmaqda olan gəmidə yanğın olması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları yanğının baş verdiyi əraziyə cəlb olunub. Hong Kong Universiteti Azərbaycan alimi Cəmil Həsənlinin Şərqi Türkistan haqqında kitabını Çin dilində nəşr edib. Kitab Uyğurların Şərqi Türkistanda yaşayan digər Türk və Müslüman xalqlarının 20 illik zəfər və faciəsini əks etdirir. Cəmil Həsənli bildirib ki, bu əsərin hazırki vaxtda Hong Kong presdə çıxması bir sıra çətinliklərlə üzləşsə də, nəhayət kitabın nəşri mümkün olub.